Bir neçə il ərzində aparılan islahatlar nəticəsində Azərbaycan iqtisadiyyatında şəffaflıq mühiti kifayət qədər inkişaf etmişdir. Bugün sahibkarlarda çox böyük bir inam var. Bugün məmur-sahibkar münasibətlərində qarşılıqlı hörmət, eyni zamanda bir qarşılıqlı inam var. Bu həm bizim vergi toplamalarımızda, həm bizim kiçik və orta sahibkarlıq subyektlərinin kifayət qədər aktiv olmasında, həm sahibkar gömrük münasibətlərində, həm biz də parlament tərəfdən baxsaq, bugün son dövrlər demək olar ki, parlamentə sahibkar-məmur münasibətlərinə bərabər hər hansı bir şikayət daxil olmamışdır. Ki, əvvəllər ən çox bizim aldığımız şikayət məhz bununla bağlı olmuşdur. Bəs bu istiqamətdə inamın yaradılması Azərbaycanda artıq həm eyni zamanda rəqabət məcəlləsi kimi çox mühüm bir sənədin qəbulu üçün bir mühit yaratmışdır.